İqtisadiyyat Nazirliyinin antiinsar siyasəti və istehlakçılarının hüquqlarının müdafiəsi dövlət xidməti tərəfindən istehlakçıların maarifləndirilməsi tədbirləri davam etdirilir. Növbəti maarifləndirmə tədbiri aidiyyatı dövlət qurumlarının, regional bölmələrinin, ictimai təşkilatların nümayəndələrinin və 150-yə yaxın istehlakçının iştirakı ilə Qəbələdə keçirilib. Hər bir istehlakçı öz hüquqlarını bilməli və tələb etməlidir mövzusunda keçirilən konfransda istehlak bazarının keyfiyyətsiz mal və xidmətlərdən qorunmasında maarifləndirmə və təbliğat təşviqat işlərinin əhəmiyyətindən danışılıb. Xidmət qaydalarının tələblərinə əməl olunması və xidmət mədəniyyətinin yüksəldilməsi istiqamətində həyata keçirilən tədbirlər, istehlakçıların diqqət yetirməli olduğu məsələlər, xidmət müəssisələrinin vəzifələri barədə ətraflı məlumat verilib. Tədbir iştirakçılarının sualları cavablandırılıb. Son dövrlərdə bu tədbirlərin əhəmiyyəti özünü göstərməyə başlayıbdır. Bugün əgər biz müqayisə eləsək də ki, 2015-ci il ərzində 12 rayonda bu cür konferans keçirilibdir. Bundan başqa Bakı şəhərində 2 dəyirmi masa keçirilib. Bunlardan biri istehlakçı hüquqlarının qanunvericilik bazasının inkişafı mövzusunda istehlakçıların hüquqlarının müdafiəsi haqqında qanunun qəbul edilməsinin 20 illiyi ilə bağlı idi. Digər isə rabitə sahəsində istehlakçıların hüquqlarının qorunmasının aktual məsələləri bu mövzusundaydı.